Lətifə də bilirsiniz köçüb Vüqarın evinə, hə? Hə, Lətifə köçüb Vüqarın evinə. Bəs mənə gəlib elə sual verir ki, görəsən mən xoşbəxt olacağım. İndi vətəndaşlar özləri qərar. Xoşbəxt sən də, öz ailəmində. Necə? Mənə səhər sual verir ki, Pərvanə xanım, mən xoşbəxt olacağım, yoxsa nə fikirləşsən, gedim ora, getməyib. Yoxa, gedim ora, getməyib, gedib kişinin evində oturub, indi Pərvanədən soruşdur, bu əvvəlcədən Qonaq kimi gedib, Pərvanə, qonaq kimi gedib. Kimi, ay, o 18 yaşı yoxdur ki. Gündə mən ev yasıb, gündə 5 mən pul istəyir, benim hələli qonaq. Hədə kim istəyirdi, ondan sonra bax. Qonaq kimi, qalsınlar, nə olar? İkisi də qolumsuz qonaq. Salam İlik, pula görə deyil Lətifə, pulu verirlər, sağ olsun İlgiz müəllim komandası verir. Bunlar bir-birini tanımaq üçün, biz dönən getdik Zaxsa, verdilər qan analizi hər ikisi. Ayın 4-ü cavabı çıxacaq, ondan sonra qalxacaqlar yuxarı. İnşallah. Bir dost kimi dedim ki, bir-birini yaxşı tanısla Vüqar istəyirdi. Dost kimi, deyib ona ki, sən divanda yat, mən yerdə. Yorğan döşəyi bizim yanımızda sərib, telefonla. Hə, Quran verdim onlara, pal-paltar verdim. İndi demək çirkinliydi, amma zəng də vurmuşam, gündəliyi soruşuram, demişəm onlara. Elə bir ki, tutaq ki, Vüqar evində kirəşi saxlayıb. Məsələn deyirəm, nicah kəsələndən sonra, mən etiraz eləmirəm. Dost kimi, bəli, bəli. Vətəndaşlar özləri qərar verirlər. Mən durub göyə etiraz eləsəm, nə olacaq, etiraz eləməsəm göyə nə olacaq. Qardaş kimi qalır, bax, Quran verir. Aydındır, aydındır, hə.